Müşfik bir oddur ki, öz özünü yandıracaq. Hüseyin Cavid onu belə xarakterizə edirdi. Azərbaycanın söz xəzinəsinin adını qızıl hərflərlə yazdıran, 29 yaşında ömrünün baharında repressiya qurbanı olan Mikail Müşfik. Bugün şairin 111-ci doğum günüdür. Ana dedim, qarşımda bir gözəl səhnə açıldı. Ana dedim, fəqət onu görməz oldum yanımda. Azərbaycan poeziyasının parlaq səhifələrini yazan Mikail Müşfiqin ömrü və yaradıcılığı Azərbaycan gəncliyinə bütün zamanlarda örnək olub. Müşfiq şəxsiyyəti milli şuur və vətənpərvərliyin timsalı, yaradıcılığı isə gənc nəslin milli mənlik şuurunun inkişaf etdirilməsi və gənclərimizdə vətənpərvərlik hisslərinin tərbiyəsində əvəzsiz bir xəzinədir. Ana, ana çiçəkli bir fidandı keçimdə, ta əzəldən kök salaraq ürəyimdə boyatmış. O fidanı bəzi vaqıt istiyorum çəkərək, qoparayım ürəyimdən, fəqət onda varlığım. Sızıldarkən sanki bir səs qopdu incə və titrək, bir lisanla söylədi ki, mənə dəymə, yazına. Şair 1908-ci il iyunun 5-də Bakı şəhərində ziyalı ailəsində anadan olub. İbtidai təhsilini inqilabdan əvvəl Rus-Tatar məktəbində alıb. Mikail Müşfik poetik yaradıcılığa 1926-cı ildə Gənc İşçi qəzetində çap etdirdiyi Bir Gün adlı şeiri ilə başlayır. Əsl adı deməli Mikail Abdülqadiroğlu İsmailzadədir. Onun haqqında Azərbaycan poeziyasının nəğməkar gənclik və gözəllik haqqında yazan şeirlərin müəllifidir. Oxutar əsərinin müəllifidir. Müşfiqli günlərim və ən gəncəllər üçün ən önəmli bir tərəfi olan odur ki, Mikail Müşfiqin həyat yoldaşı, hörmətli Dilbər xanım əslən Gəncəli olub. Dilbər Axundzadə, həm də onun əsərlərini mən baxmısınızmı siz? Müşfiqli günlərim adında bir xatirə poema bir kitabı var. Onun şeirlərinə bugün Azərbaycanda gənclik ilə, sevgi ilə, məhəbbətlə bağlı bir çox mahnılar bəstələnib. Sevgi benim ruhum okşar kimi diye. Hey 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 hey. Sanki vardırızı hoşlağını bir korkulu yaş. Sevgilerde karışık bilmeceler kölgesi var. O, həbs edilməmişdən əvvəl Çağlayan adlı şeirlər toplusunu tərtib eləyib, nəşriyyata verib. Sənətkar bura son illərdəki şeirləri ilə yanaşı, əvvəllər yazdığı ən yaxşı poetik əsərlərini də daxil eləyib. Mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm. Məni öz canından artıq istəyən ellərdən küsərəm, səndən küsmərəm. Müşfiqin faciəli həyatına İlkin təsirlənənlərdən biri bizim Gəncəli yazarımız Salman Əhmədli olubdur. Şeir çap olunan bir neçə gün sonra Salman müəllim, Salman Əhmədli həbs edilir və o da 4 il ağır sürgün həyatı yaşayıb. Bir faktı da mən sizə qeyd edeyim ki, Müşfiq Hacı kənddə böyük bir ağacın üstünə Dilbər bəy Müşfiq sözlərini yazmışdır. Mən təəssüf ki, o ağacı tapa bilmədim. Mikail Müşfiqin Yenə O Bağ Olaydı, Oxutar və bir sıra başqa əsərləri Azərbaycan poeziya xəzinəsinin inciləri sırasındadır. Fidan Muradlı, Kamran Layıcov, Gəncə. Arzuya bax sevgilim, tellərim mənim cəmim, söylə ürəyim cəmim. Yenə o bağ olayım.